Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində Safxoz ərazisində 84 nömrəli bağça yolu məhəlləsində asfalt demək olar ki, asfaltdan 20 metr məsafədə qaz sayğacı, işıq sayğacı olan yaşayışlı bir evin, 3 otaqlı evin çəkilişinə gəlmişik dostlar. Evimiz küsülüdür. Qazımız, işığımız, suyumuz da artizandır. 24 saat su çəni də buradadır, bitimi qamısı da buradadır. Evimiz küsülüdür, qəşəng, xudmani həyəti. Evimizin bu yan tərəfindən də keçməyə yeri var, dəyərli dostlarımız. Keçən evin içinə sizi tanış edeyim. Girişdə belə bir koridorumuzdur. Koridorda sağ tərəfdə belə bir mətbəxdir. Təbii ki, dostlar, mətbəx mebeli qalacaq. Burada belə bir oturma otağıdır. Bu bir yataq otağıdır. Bu hissədə sanuzelimizdir. Və bu da bizim ikinci yataq otağımızdır. Dəyərli dostlar, evimizin qiyməti 48 min manata deyilir. İnşallah gəldinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.